burada oyunların sonu. Sen öldürmeyeceksin. Teymur öldürecek onu. Ona tapışırmışım. Nofe. Yaman heyecanlı görsenirsin. Ne olur? Ezhan. Ben de herden bel olur. Aha. Ben de dedim belki. Sadık'a göre narahatsın. Murat, terbiyesiz diyeleme. Terbiyesizliği kızın orada burada eriyor. Senin ağzından çıkanı diyesen kulağın eşitmir. Terbiyesiz sensen, senin validenlerindir. Belesen bak, başın karşıma yığdığın pullara kızından da haberin yoktu. Al oku. Oku. Murat, sen beni emelli başta sebleştirirsen, ananın məqsədi nədir? Ne oyun oynuyor benden? Oyun oynayan senin kızındır. Bak da bir de bak, gör ne oyunlardan çıkar. Bak. Siz ne dediğinizi bilirsiniz? Ha? Sizin kızınızı oğlumuza istedik. Açığım deyim, gözlemirdim. Siz məlahata fikir vermeyin. Bu evde son kararı ben veririm. Ay kişi, sen ne danıştığını bilirsen, necə yani bu ev benim evimde? Ben ne danıştığını çok yaxşı bilirim. Ve... Bu da kupsun. Dağ boy be. Sen neler danışırsan abala? Bak Sakop, ben ne danıştığımı axı dedim size yaxşı bilirim. Kızımı da götür, çıx da benim evimden, ne istiyorsan. Senin evinle? E kimin evimle? Axı... Bu necə ola bilər? Bizdən xəbərsiz evi kim sata bilər? Mən üçün maraqlı deyil. Qızını da götür. Çıx gəl evimdən. Mən sizə bir gün vaxt verirəm. Yoxsa bundan da pis olacaq, ha? Sən dəli olmasan? Şuvava gelip. Tamam. Vallahi ben zarafat eləmirəm. Eğer o açarı mənə verməsən, Rafiqə bütün keçmişini deyəcəm. Sus. İşdən olar. Neyse. Ben çıxmalıyam. Sonra danışarıq. Olsa ben de gidirəm. Ama bura gələndə açarı səndən alacağım. Bunu bil. Yaxşı. Sonra danışarıq. Beni yola verme. Neyse.
Bir şey deyin de. Niye hiç kime işine demir? Narahat olmuyor. Ne deseniz? Size cevap vermeye üzüm yoktu. Ben buna layıkam. Akcan. Sen özünü günahkar hisseleme. Bu ne vaxtsa olacaktı. Ağca, senin bu işlerden haberin vardı. Ah, niye hayat? Niye böyle eyledin bala? Ne diyeyim Süreyya'na, ha ne diyeyim? Ne desem sen bana başa düşeceksin. Benim elediğim hareketlere kim hak verer? Ha? Ha Cevat dayı, sen bana hak verersen. Bu kız Elnare Hayat? Hele Leman Hanım, benim Hayat. Bilirim, sen de bana başa düşmeyeceksin. Beni canından çok seven Sadık. Ben başa düşmeyenden sonra kim Mehtay başa düşsün? Ha Cavit? Ben de neyliyim? Bilirim Ağca. Hamza senin işindi. Bunları sen eledin. Ama yaxşı eledin. Mənə bu da azdı. Sen bunları bile bile bize ne demedin? Süraya nene, ben Sadık'ı fikirleştirdim. Hem de ki böyle düşündüm ki siz özünüz öğrenseniz daha yaxşı olar. Geldi öyle alındı ki bugün bildi her şeyi. Yatıp kalmışım evde. Uşak uşak dolayıp bizi parmağına. Yazık Sadık Məlim. Buna göre ömrünü çürüttü. Onun oyunlarını bakayım. İnsaf deyirim yoxdur ya cemaatda. Vallahi. Gel gidek. Göster görüm harada işleyir o. Gel gidek. İndi inandın ha mene. Harada işleyecek gece kulübünde. İçip zamanı arvatlık edir. Sana yaraşmaz bu. Hiç olmazsa sen git onu oradan çıkardı. Git onu oradan çıkardı. Git. Ne bileyim vallahi. Yaman çok fikir getdiniz. Belki deyirəm şirin çay gelsin. Ana, ata, bir söz deyin de. Hədən yoxdan bir söz deyin, cəmat işin bilsin. Bilirsiniz Rasim kişi,
Biz kız evi biraz fikirleşmeliyiz. Fikirleşin. Bize bir iki gün vakit verin. Ama düz değiller. Bir iki günden sonra yine gelir ya. Ne olur? Yakşı yakşı fikirleşin. Biz de geleceğiz inşallah. Qəlbə də Aslan xan. Sadəcə oynayıb solub ki. Axı sən onu öldürmək istəyirdin. Mən də indi imkan vermədim, icazə vermədim sənə. Deyirəm, bəlkə bundan pis olmuşsan. Düzdür. Əgər onu fikirləşsənsə, pis oldum. Çünki Sadiqi mən öldürmək istəyirdim. Sən tək adam öldürmək istə. Siyahda o qədər adam var ki. Bunlardan birincisi də Ziyadxanlı Rafiqdir. Teymur Sadiqi öldürər. Rafiqin də işini bitirməyə sənə tapşırıram. Narahat olma. Mən başa düşmədim, Xalidə. Evin küpçəsi səndə deyildi ki? Məndə olmağına məndə idi. Amma... Nə amma? Demək istəyirsən ki, kişi düz deyir? Ata, kişi düz deyir, düz demir bilmirəm. Amma mən küpçanı bu kişiyə verməmişdim. Başqa adama vermişdim. Kimə vermişdim? Axı, sənə aid olmayan bir şeyi niyə vermisən? Cavab ver də, Xalidə. Ata, dedim axı. Ağcı ilə bağlı biraz problemlər var idi. Pul lazım idi. Mən də bir adamdan borca pul aldım. Borcu qaytarına qədər müvəqqəti olaraq kupçanı ona verdim. Vəssalam. İndi neyniyəcək, hə, Xalidə? Kimə başa sala biləcəksən bu elədiyini? Bilmirəm, Ayata. Bilmirəm. Bilsəydim, heç belə bir iş görə bilərdim. Bircə onu deyə bilərəm ki, onu mən müvəqqəti vermişdim, pulu qaytarana qədər, vəssalam. Hələ danışırsan, Görmədin, işi necə ciddi surətdə danışırdı. Səninki bu evdə heç vaxt gətirmədim. Sənə layiq ola bilmədim heç vaxt. Səndən iyrənirəm. Bütün aləvi sevdiklərimi püskünə qoydu. Hamının həyatından çıxmalısan, sən ümumiyyətlə ölməlisən. İndi, bu dəqiqə burada söz ver ki, bir də bura qayıtmayacaqsan. Sual vermə. Mənə başqa şəhərə bir bilet al. Mən buralardan getməliyəm. Xahiş edirəm də sual vermə. Sonra yerimi deyərəm sənə. Tez ol bilet al.
gedirəm. El içində bir avr olacaq. Qorxuram heç qızı verməsinlər. Niyə narahat olursan ki? Qorxma. Elə onların fikirləşməyinə səbəb sənsən. Başa düşmədim. Mən niyə? Mənim nə günahım var? Fikirləşirlər ki, görən bu Alkaşın oğluna qız verməyə dəyər yoxsa yox? Siz elə hər şeyi yıxın mənim üstümə. Dünən gördünüz ki, mən ora gedəndə heç bir qram da içməmişdim. Bəh, yaman iki deyə bir təhər dözdün. İndi gedib rahat rahat içə bilərsən. Yaxşı, sən belə eləyəndən sonra əlbəttə gedib içərəm. Yaxşı da dalaşmayın. Bir söz demədilər ki, fikirləşməyə vaxt istədilər. Cəmal öldü. İndi də sıra Sadiqdədir. Teymur Donuşat xəbərin gətirsin. Sizə biraz istirahat verəcəm. 7 gün kef eləyəcəksiniz. Ondan da sonra ölüm kağızını alaq. Elə bir dünya bizimdir. Nofəl, sənə nə olub? Mən səninlə danışıram, sən fikirdəsən. Heç xan, bir az yorğunam, ona görədir. Nə olar, qoy sən deyən olsun. Nə olub Aybala, biraz sakitləş. Sakitləşmirəm, haradadır o? Sadiq, qurbanın oğlum, biraz özünə ələ al. Nara, həyatı deyirsiniz, çıxdı getdi o. Hara? Nə bilim, kimi nəsə telefonda danışırdı. Dedi ki, tez olmaya üçün bilet al, mən çıxıb gedirəm burada. Nə fikirləşdiniz? Mən razıyam. Əslində, məndən soruşsanız, ailəsini demirəm. Amma Rəşadın özü pis oğlan deyil. Elədir. Tanıyıram onu. Dəli olmuşsunuz? Mən dünyasında onlara qız vermərəm. Mən əbəsdə, ona vermərəm, buna vermərəm. Özün də bilirsən ki, xəyalı onu sevir. Bəsdir, işlərinə qarışma. Bəh, bəh, bəh. Bircə əyyaş rəsindən qohumluğumuz çatmırdı. Puh! Güya heç qohum olmamısan. Elə ona görə istəmirəm də. Siz heç qarışmayın. Mən özüm həll eləyəcəm. Sadiqə qəhrə olanlara görə həyatı silibsə, Rafiq mənim keçmişim bilsin, mənə qovacaq evdən. Yox, tapmalıyam. Müzik
bətbəst ağladım. Özün də bilirsən ki, gec-tez bu hamısı açılacaqdır. Düzdür, plana görə çox tez oldu. Amma olan oldu. Sən başa düşmürsən, he? Mən bundan sonra heç kimin yüzünə baxa bilmərəm. Nə deyəcəm onlara, hə? Sadəcə nə deyəcəm? Yaxşı, qaçıb getmək nə deməkdir? Gedəcəm buralardan. Həm də bir dəfəlik. Bununla hər şey düzələcək, həyat. Həsrət, qıraqdan baxmaq Həsən deyir. Sən mənim nə çəkdiyimi başa düşürsən? Yaxşı, bunlara görə yalanın öldün. Bunlara görə üzüyü bağlı bu evə girdin. Əgər qorxurdunsa, niyə belə elədin? Qorxmuram, utanıram. Yaxşı, utan, çəkil kənara. Bəs səni bugünə salanlar, atanı, ananı, əmili öldürənlər, hamısı kef eləyəcək. Heç güzgüdə özə baxanda utanmayacaq, sən həyat. Həyat, sən güclü insansın. Özün də bilirsən ki, mən hər şeyi düz deyirəm. İndi ged evə yaxşı fikirləş. Yaxşı. Elə bilmək ki, mənə elədiklər və görə cavab verməyəcəksən. Gəl. Sadiq, nə inirsən? Şey heç nə, bütün bu olanlar, sonra həyatın sağ olmağı. Həyatdan danışmayı heç. Hələ onun bu söz söhbəti çox başları ağrıdacaq. Yazıq Sadiq, görəsən neyinəyəcək? Bu evdə nə sirlər var imiş, mən bilmirdim. Bu elə harasıdır. Başqa nə sir var ki? Umurum, birazdan dərmanını aparıb verərsən, içər. Baş üstə. Partlamışdı maşın. Saydı qurban olun, belə eləmə, bağışda məni. Amma sən ölməmsən. Bilirsən mən neçə dəfə gəlmişəm bura.
bilirsən sənin dərdindən burada neçə dəfə ölmüşəm mən. İndi sən çıxıb gəlmişsən ki mən sağam. Bəs məni kim sağaldacaq, hə həyat? Qurban oğlum, nə olar mən bağışla. Bağışlamıram. Bağışlamayacağım səni. Hər şeyə görə cavab verəcəksin. Ata, indi nə edəcəyik, hə? Dua elə ki, kişi gələnə qədər bu işi araşdıra bilək. İnanıram ki, hazırsız da evimdən çıxmada. Bala, bizə biraz vaxt ver, araşdıraq. Bu işdə nəsə bir səhv var. Düzü üçün. Oxsa qoysan, mənə dolanırsan. Axı, mən sizə dedim, bu ev mənimdir. Götür baxdıq, sən də bunu. Ay, siz sən nə edirsən, hə? Ay, çıxın mənim evimdən, rədd olun, rədd olun. Rədd olun, demirəm sizə. Gedin maşın tutun, gəlin əşyalarınızı da aparın. Ay, bana çıxın da mənim evimdən. Buyurun, eşitirəm. Otur. Füzə xan, mən səndən Rəşadla xəyalə barədə danışmaq istəyirəm. Bunu burada niyə danışırıq ki? Bax, Füzə xan, mənə diqqətlə qulaq as. Mən bilirəm ki, sən də bu toyun olmağını istəmirsən. Ona görə biz səninlə əl-ələ verib bu toya mane olmalıyıq. Nə deyirsən? Düz deyirsən. Sizin ailə ilə bizimki tutmaz. Bəri başdan ayrılsalar yaxşıdır. Ay, sağ ol. Başa düşənə can qurban. Nə deyirsən, əl-ələ veririk? Mənə? Mən hər gün bu qəbrə gəlib, bura girib səndən bir yerdə ölmək istəyirdim. Bilirəm, Sadiq. Danışma. Sən bağızını açma, yaxşı? Vəsiyyət nə idi yazmışdın? Hə? Əvvəlcə mən qulaq as, sonra öldür. İstəyirsən elə bu qəbirdə də bastır. Yox, sən canımı belə qutarmayacaqsan. Gəl bura.
Lan lan hadi. Ne yenirse? Kan bilirim. Sadece öldürmeyelim ama ondan da vacip meseleler var. Vacip meseleler mi? Ne mesela? Cemal ölmeyip. Həyat bu evdə yarımçıq qalmış, işinə davam edəcək. Başa düşmədim, necə yəni? O bu evə xidmətçi gəlmişdi. İndi qalıb xidmət eləyəcək hamımıza. Sən qəsdən mən burada saxlamaq istəyirsən. Mən burada işləməyəcəm. Mən istəyirəm ki, sən oyunuva davam edəsən. Sən bu evdə xidmətçisən. Sənə formağı gəlmişəm, qızım. Sən vərdiş olmasan hamıya, əmr eləməyə. Hamı sən, qabağında baş əlçin. Amma mən əzrinəm. Mən səndən buradan bir adım da atmayacaq. Xan, bilirəm, yarımış kişilər görmək sevmirəm. İcazı verin, gedin Cəmal işinə. Cəmal gözləyər. İndi get. Sadiq öldür. Kim istemiş sen bu çağrı?